nişanlısı öldüydən sonra atılan o körpə tapılacaq mı? Onun dəfnindən biraz keçdim, gördüm ki, hamiləyəm. Mən o ananı bağışlamıram. Ənpurə studiyaya niyə gəlmədi? O qadına deyin ki... İllər öncə övladlarını atmış ana onların axtarışına çıxdı. Həmişə o risk gətirib, övlənib. Qoşqədəm Hidayət qızının İrkutskdan axtarışı nə ilə nəticələndi? Kişi ailəsi olurlar, ikinci bir qadınla da yaşayacaq. Bəli. Öz bacısını Əfqanistanda axtaran Hacı xanım. Bacım olaraq qoşulur, qaçır. Səni axtarramın Əfqanistandakı axtarışı nə ilə nəticələndi? 32 ildən sonra komidən ata qohumları üçün gəldilər. O müharibədə əsir düşdüyündən İrina və Vyacheslav hansı xəbərlə üz-üzə qaldılar? Bütün bunlar 13 noyabr saat 22-də səni axtarramda.